Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Güclü külək ağır fəsadlara yol açıb. Bildirir ki, Bakı-Qazax yolundan Qaradağ rayonu ərazisində güclü külək səbəbindən 2 yük maşını aşıb. Hadisə nəticəsində xəsarət alanların olub-olmaması barədə məlumat yoxdur. WhatsApp nömrəsinə göndərilən video görüntüləri təqdim edir. Küləkdən çəkiblər qıraqlar.